Rusiya Ermənistanla Azərbaycan arasındakı vəziyyəti nizamlamaq üçün ciddi şəkildə işləyir. İTV-nin Moskva müxbiri xəbər verir ki, bunu Kremlin sözcüsü Dmitri Peskov bildirib. Rusiya təhlükəsizliyin təminatçısı kimi öz funksiyalarını yerinə yetirməkdə davam edir. Rusiya həm İrəvan, həm də Bakı ilə çox diqqətli, ardıcıl, konstruktiv işi davam etdirir, deyə Rusiya prezidentinin mətbuat katibi vurğulayıb.